Həcə salam. Kanalıma və videomma xoş gəlmisiniz. Bu gün sizlerle birlikdə popi düzəldəcəyəm. Keçən videomda demişdim ki, 15 like gəlsə düzəldəcəm və 17 like gəldi. Çox sağ olun. Gəlin indi videomuza keçək. Birinci olaraq bizə A4 vərəqi lazımdır. Siz başqa çağızdan da istifadə edə bilərsiniz. Mən A4-dən bir hissəsini qatlayıb kəsəcəm ki, qabaqda mən bu hissəni istifadə edəcəm. Xat-kəşf vasitəsilə düzgün bir şəkildə kəsirik bunu. Çəstiğin sonra mütləq bu hissəni saxlayırıq və qalan hissəni iki tərəfə qatlayırıq. Mənim göstərdiyim kimi qatladıqdan sonra dairəv bir şey lazımdır. Mən bantdan istifadə edəcəyəm. Yəni bantın bu dairəvi hissəsindən istifadə edib belə bir dairə çəkirəm. Və dairəvinin digər tərəfindən də bir dairə çəkdikdən sonra bunun kənarlarını belə bir şəkildə birləşdirirəm, gördünüz kimi. Sonra bu orta hissəni silirəm, çünki artıq bu orta hissə mənə lazım deyil. Və bu pantinin içərisindəki kiçik dairələrlə e, içəri balaca dairələr çəkirəm. İndi isə qara flamasterla rəngləyirəm. Ona görə ki, mən burada bir qalaktika mövzusu yaratmaq istədim. Ona görə qara rəngdə rəngləməyə qərar verdim. Siz də başqa rənglərlə rəngləyə bilərsiniz. Bu hərəninin öz istəyinə bağlıdır. Rənglədikdən sonra mən işıltı verməkdən ötürü bir ağardıcı və ucu nazik bir qələmdən istifadə elədim. Ağardıcını hər hansısa bir yerə ə, qoyursuz kiçik bir hissəsini və kiçik ulduza bənzər şeylər çəkirəm ki, belə galaktikada üşıntılar falan belə bir mövzuda və kiçik-kiçik nöqtələrdən də istifadə edirəm. Vərəq tam hazır olandan sonra və ə, bunun üzərini bantla örtürəm. Belə qəşəb hava boşluğu falan qalmasın. Bunu eynisini arxa hissədən də yapışdırıram. Yapışdırdıqdan sonra mən bunu kəsirəm və kəsdikdən sonra bunun içərisində olan kiçik dairələri də kəsmək lazımdır. İndi bunun kəsmək yolunu sizlərə göstərəcəm. içini kəsdik, hazırdır. İndi kənarda qalan kağızdan, yəni mən qabaqdan ayırmışdım. Yenə bu kiçik dairələrdən çəkirik. Yəni ölçüləri eyni olmalıdır mütləq. Ölçülərinə diqqət yetirin ki, eyni olsun, tam dəqiqliklə. E, və istədiyiniz rəngləri seçin. Mən bu rənglərdən istifadə edib dairələrin içini rəngləyəcəm və dairələrdən kənara çıxmaməğa diqqət yetirin. Və bunu da yenə bantla üzərinə örtürəm. Həm ön hissədən, həm də arxa hissədən e, hava boşluğunun qalmamasına diqqət yetirin. İndi kəsliyi, kəslikdə belə kənardan hissə, yəni kiçik bir hissə buraxın, çünki e, biz bunu qatladıqda bizə lazım olacaq qabaqda, yəni e, lazım olacaq bu boşluqlar bizə. İndi hər iki dairəyə göz qərarı kiçik bir kəsi yatıram. Kəsilikdən sonra bunu qıvırırıq. Bu hissəsini baxın göstərdim. Qıvırdıqdan sonra nazik bant vasitəsilə bunu gözəl bir şəkildə bəmbəc yapışdırırsınız və bu artıq qonustan içəri deyil də burdan kəsirsiz. Baxın. Cəsisiz eyni şeir iç hissəyə də yapışmayın. İç sənin baxın bu hissəsinə, yapışmayın hissəsinə də nazik bantla yapışdırın. Dostlar, artıq popitimiz hazırdır. İzlədiyiniz üçün təşəkkür edirəm. Video bu qədər idi. Like atmağı, abunə olmağı unutmayın. Hələlik, gələcək videoda görüşərik.